Yeri gelmişken ülkemizde ilk defa şeker hastaları için derman istehsalına başlanılıb. Pirallahı Sənaye Parkında yerleşen derman istehsalı müessesi daxili tələbatı təmin edəcək. Şəkər xəstələr üçün dərmanın istehsalı məhz bu cür otaqlarda həyata keçirilir və bu otaqlara kənar şəxslərin girişi qadağandır. İlkin mərhələdə 200 min qutu dərman istehsal olunub və ilin sonuna qədər 1 milyon qutu dərmanın istehsalı nəzərdə tutulur və bu dərmanlar hazırda daxili bazar üçün nəzərdə tutulub. Dərman müəssisəsi aparıcı Avropa şirkətlərinin istehsalı olan müasir avadanlıq və texnologiyalarla təchiz edilib. İnvestisiya dəyəri 16 milyon dollar olan müəssisənin İllik istehsal gücü 250 milyon ədəd həb və kapsuldur. Müəssisədə 40-dan çox işçi çalışır. Dərmanların istehsalı üçün xammal Fransadan alınır. Daxil olan yarım fabrikat və xammal Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzi tərəfindən yoxlanılır. İcazə veriləndən sonra bizim daxili laboratoriya tərəfindən yoxlanılır və yoxlandıqdan sonra istehsalat prosesinə buraxılır. İstehsalat və laboratoriya üçün müasir hava su təmizləmə sistemi mövcuddur. Həmçinin 7 havalandırma sistemi mövcuddur. Onlardan 3-ü istehsalat sahəsinə aiddir. İkisi analitik və mikroloji laboratoriyaya aiddir. Digərləri isə anbar və inzibati sahələr üçün nəzərə tutulmuşdur. Zavodun ümumi sahəsi 5400 kvadrat metrdir. Müəssisədə istehsal artdıqdan sonra məhsullar xarici bazarlara da çıxarılacaq. Gələcəkdə onkoloji, diabet, ürək damar sistemi, vərəm, qan və sinir sistemi xəstəliklərinin müalicəsi üçün nəzərə tutulan dərman preparatları da buraxılacaq. İndiyədək Pirallahı Sənaye Parkının rezidentlərə təxminən 14 milyon manat dəyərində məhsul istehsal edib. Pirallahı Sənaye Parkının rezidentləri tərəfindən dərman preparatları, dializ, şprit, PCR testləri və digər əczaçılıq məhsullarının istehsal olunur. Sənaye zonları üzrə fəaliyyət göstərən rezidentlər tərəfindən istehsal olunan məhsullar dünyanın 35 ölkəsindən çox yerlərə ixrac olunur. Ümumi ərazisi 30 hektar olan Pirallahı Sənaye Parkında hazırda rezident kimi qeydiyyatdan keçən 4 müəssisədən ikisi fəaliyyət göstərir. Rezidentlər Sənaye Parkına 37 milyon manata dək investisiya yatırıb, 100-dən çox daimi iş yeri yaradılıb. Mövcud layihələr üzrə əlavə 12 milyon manat investisiyanın qoyulması, 200-dən çox yeni iş yerinin yaradılması nəzərdə tutulur. Zümrüd İbrahimova, Ələkbər Baxşıyev, ATV Xəbər.